Salam əziz şagirdlər. Bugün mən sizlər üçün karbohidrogenlərdə izomerlik mövzusunu izah etmək istəyirəm. Hər dəfə dediyim kimi karbohidrogenlər fərqli-fərqli olduğuna görə izomerlik də fərqli olur. Uşaqları, şagirdləri biraz çaşdırır. İlk öncə gəlin demək karbon atomunun alkanlarda karbon atomu növlərindən başlayaq. Karbon atomları əziz şagirdlər olur. Birliyi hər hal eşitmisiniz. Birlik karbon atomu. Bəzən uşaqlar çaşırır, şagirdlər ki, birli karbon atomu nədir, ikili karbon atomu nədir, üçlü. Baxın, bu şəkildə sizə əminəm ki, rast gəlir, birli, ikili, üçlü, dördlü şəkildə karbon atomları. Bax, bunlar odur ki, bir karbon atomu bir rabitə ilə digər karbon atomu ilə birləşərsə, məsələn, baxın, CH3, bax, bu budur, bir karbon atomu ilə digər vacib deyil, bir karbon atomu ilə birləşsin. Məsələn, tutalım CH2, CH3 ola bilər. Baxın, bu qrupla birləşdi. Yəni, karbon atomu ilə bir rabitə ilə birləşərsə, bu olur birli karbon atomu. Əgər, baxın, ortadakını görürsünüz mə? Bu, bax, ortada görürsünüz, ikili karbon atomudur. Baxın, bu ikilidir. Bax, üçlü olarsa, mən hidrogen atomunun birini daha digər karbonu, məsələn, CH5 ilə də əvəz edə bilərəm, CH3 ilə də əvəz edə bilərəm. İndi yazacağım sizin üçün başqa radikallarla da əvəz edə bilərim. Dördlü olduqda isə artıq hidrogen atomları tam şəkildə digər karbon atomlarıyla əvəz oluna bilir. Yəni, əvəz olunduqda bu olur dördlü karbon atomu. Yenə təkrar edirəm. Yəni, karbon atomları növlərinin baxdıqda olur birli, ikili, üçlü. Bir karbon atomu ilə digər karbon atomu ilə birləşirsə, baxın, burada üç dənə birli var. Gördüyünüz kimi. İkilini mən dəyişdim. Aha, baxın, bu ikili olacaq. Üç dənə birli. Baxın, görürsünüz mü? Bunlar birlidir. Bu ikilidir. İkili. Bu dördlüdür artıq. Ha, burada da ikili var. Bunu da açıq şəkildə belə yazsaq, o da ikili olacaq. Üçlü olduqda isə, yenə dediyim kimi, üç rabitə ilə digər karbon atomu ilə birləşməlidir. Elə bildim, aydın oldu. İndi alkil radikallarına baxaq. Demək, izomerlik üçün alkil radikallarını bilmək vacibdir. Alkil radikalları, alkanlarda formul necə idi? Şərqləsin, H2N, üstə gəlsin, 2 formulu var idi. Xatırlıyırsınız mı? İzomerlikdə biz onun, deməli, radikal formasında, izomerlikdə radikallardan istifadə edəcəyini görəcəksiniz özünüz. Radikalları bilməyimiz vacibdir. Dediyim kimi, CH2N üstə gəlsin 1 formulundan istifadə edəcək. Yəni, artıq orada radikaldır. Bax, yazdım mən seçim. Məsələn, bax, bu metil radikalıdır. Birli radikal şəklində yazmışdım. Bax, bu metil radikalıdır. Sonra var, radikallar da var. Birli, ikili və üçlü radikallar. Baxın, birli karbon atomundan birləşirsə, bu birli radikaldır. Sonra digər, məsələn, bu da birlidir. Buradan yazdım. C2H5, baxın, birli. Alkanlarda etan necə idi? C2H6 formuluna uyğun gəlirdi bu şəkildə. Amma radikal formasına keçəndə olur C2H5. Sonra propil radikal, bu etil radikaldır. Propildə C3H7 olur. Bunlar birli radikallardır. Yəni, bir karbon atomu dediyim kimi digər karbon atomlarına birləşir. Açıq şəkildə bunları yazım sizin üçün. Baxın, metana ilə CH3. Bu cür yazırıq. Etanın CH3 etil radikalı, daha doğrusu metili bu şəkildə. Etili isə, demək CH2, baxın, bu şəkildə yazırıq. Propil radikalını CH3, CH2, CH2 şəklində. Baxın, buradan hansısa bir maddəyə birləşdirilir olur. Propil radikalı, birli radikalı. Sonra butil radikalı. Baxın, bu şəkildə yazılır. Butildə artıq 4 karbon atomu var. Bu da butil radikalı. İndi baxın, butili biz həm də propil radikalını başqa formada da yaza bilərik. İkili radikal şəklində. İndi baxın, bunları silim, dəyişilməsini göstərim sizə. Demək, alkil radikallarının bunlar birli formalardır. İkili formasında, baxın, ikili karbon atomu varsa bu ikilidir. Demək, baxın, bu artıq ikili karbon atomudur. Buna deyirik ikili butil radikalı.
İkinci karbon atomunun butil radikalı, bakın, düz N butil deyirik buna, yani normal butil. Normal butilden ikinci karbon atomu, burada birinci karbon atomundan birleşme baş verecek. Burada ise ikinci karbon atomundan birleşme baş vereceğine göre biz buna deyirik ikili butil radikalı. İzobutil radikalı da var, onu da bakın bu şekilde gösterebilirim. Üzerinde düzelmişeyim sizin için, görün ki necə düzelir. Baxın, bu da izobutil radikaldır. Biz radikallarda demek, biz əziz şagirdlər radikalları yazan zaman radikallarda da yani izomerlikdə olduğu kimi maddenin formulunda formul dəyişmir. Atomların sayı dəyişmir. Sadəcə quruluşunu dəyişir. Quruluşunu dəyişdikdən sonra aha, bu birli radikal oldu. Baxın, bu demək butanın izomerləri var, radikalları var. Radikallarında birli olan normal butildir. Bir de burada izobutil olan birli butildir. Ve demek ikili butil ise ikili radikal sayılır. Sonra üçlü butil de var. Üçlü butilde ise bir karbon demiştik ki, hatırlayırsınız, bayağı ben dedim. Üçlü karbon atomu olmalıdır. Bak, buna deyirik üçlü butil radikalı. Bir de izopropil radikalı var. Hatırladınızsa bayağı ben sizin için N-propil radikalını yazdım. N-propil CH2, CH2 idi bu şekilde. İzopropil olduqda isə baxın, o bu şekilde olur. CH, CH3. Gördüğünüz gibi say değişir. Baxın, say, atomların sayı eynidir. Sadece değişen nədir? Quruluş hissi. İndi izomerlikdə de biz bunu görəcəyik ki, quruluş hissini biz dəyişəcəyik. İki qat rabitə varsa onun yerini dəyişəcəyik və müxtəlif izomerlik formaları alacaq. Demək, biz görəcəyik ki, alkanlarda izomerlik, alkenlərdə, alkan deyənlərdə və s. necə olur. Başlayalım alkanlarda izomerlikdən. Alkanlarda izomerliyi mən radikalında dedim, ama indi özündə deyim. Məsələn, butandan başlayaraq izomerliyi yaza bilərik. Elə butandan başlayır izomerlik. Baxın, bu butan. Yəni normal butan. Normal butanı biz baxırıq ki, onun dəyişdirək şəklin olacaq izobutan. İzobutanı necə yazırıq? Bir dənəsini radikal formasında baxın, ayırırıq və digərləri içine düşür. Digərləri qalır. Demək, buna əziz şagirdlər izobutan da demək olar. Buna nömrələsə beynəlxalq adıyla 1, 2, 3. 2 metil propan da demək olar. Demək, butanın izomeri nədir? 2 metil propandır. 2 metil propan veya deyə bilərsiniz ki, butanın izomeridir. Yəni, fərqlənir. Adlandırmanı mən sizə keçmişdim. 2-də metil qrupu var. Ona görə biri 2 metil. 3-cü alkanın adı da propandır. Ona görə deyirik 2 metil propan. Sonra digərinə baxaq. Biraz daha büyük olan da maddələri adlandırmaq, çox sayılı izomerlər almaq olur. Məsələn, mən yazım 6-7 dənə. Baxın. Baxın, bu normal demək formada yazılmışdır. 7 karbon atomu olan heptandır. Hatırlayırsınızsa alkanlarda var idi. Baxın, indi mən onun 5 dənəsini belə normal uzun açıq zəncirdə yazsam, normal zəncirində yazsam, digər 2 dənəsini isə radikal şəklində əlavə edə bilərəm zəncirə. Baxaq indi hidrogen atomlarını yazaq. Bax, gördüyünüz kimi maddədə say dəyişmədi. Yəni sayımız yenə C7, H neçədir? 16'dır. Say dəyişmir, amma quruluş dəyişdi. Buna deyirik izomerlik. Baxın, indi adı N butan, N demək heptan idi. İndi dəyişdi, onun adı
oldu nömrələsək, buradan fərqi yoxdur ama. Baxın, istəyir birinci karbonatomla, istəyir ikinci karbonat, axırıncı karbonatomla nömrələsəm. Hər ikisində ikinciyə düşür radikal. 3, 4, 5. Bu şəkildə nömrələ bilərəm. Olur 2, 4, dimetil. 2, 4, dimetil. 5-cinin adı nədir? 5-ci karbonatomun adı pentandır. Olacaq. Pentan. Baxın, bu şəkildə izomerliyi yaza bilərsiniz. Başqa formada da yaza bilərəm. Yəni, heptanın izomerləri çoxdur. Əsas odur ki, sayı düz gəlsin. Baxın, belə yazsam. 5-ini yazdım. Bura etil qrupu şəklində yaza bilərəm. Baxın, hidrogenləri birləşdirməyim, uzun çəkəcək yoxsa. Gördünüz mü? 5 dənəsini yazdım və 1 dənə etil. İndi buna nömrə eləsəm, olacaq 1, 2, 3, 4, 5. 3 etil pentan. Bu şəkildə də yaza bilərsiniz. Ya bayaq yazmışdım, 2-yə 4-ə qoymuşdum, elə bilirəm. İndi isə, baxın, eynisinə, yəni 2 bizdə qalır, yəni 5-ini yazıram, 2 karbon atomu qalır. Onları, bax, belə yaza bilərim. CH3, bura qoysam, olacaq, baxın, nömrələsək, yenə buradan nömrələyəcək, olacaq 2-2 dimetil pentan kimi göstərə bilər. Ya 3-ə qoysam, 3-3 dimetil pentan, 4-ə qoysam, tezdən 2 kimi oxunacaq, bu tərəfdən nömrələyəcək. Ona görə, ora ehtiyac yoxdur, yəni, eyni olacaq. Sonra, bayaqdan, yəni, mən 5 dənə yazıram, fərqi yoxdur burada, 4 dənə də yaza bilərsiniz. Fərqli formalarda yazanda. İndi baxın ki, tutalım, mən yazdım 4 dənə, qaldı məndə 3 dənə. İndi belə yazsam, CH2, CH2, CH3. Baxın, indi sonra adı, əziz şəkillər, adı baxın, eyni olacaq. Bayaq bunu mən yazmışdım sizin üçün, elə bilirəm. Yox, bunu yazmamışdım. Yəni, fikir verin ki, biz nömrələyəndə artıq 1, 2, 3, 4 kimi yox, ya da 1, 2, 3, 4 kimi yox. Burada nömrələyəcək 1, 2, 3, 4, 5, 6 kimi. Görürsünüz, uzandı. İndi 3 metil heksan oldu. Düzdür, eyni olmadı, amma yenə də fərqli oldu. Onu elə 6 karbon atomu düzüb, birini radikal kimi kənara çıxartmaqla da yazmaq olar. Yəni, baxırsınız, fərqli-fərqli formalarda yaza bilərsiniz. Yenə dediyim kimi, bax, CH3, CH3, belə yazsaq, CH3. Demək, 4 dənəsini yazdım, qaldı 3 dənəsim. Burada yaza bilərəm. Aha, baxın, bunu adlandıran zaman, baxın, burada 4-lü karbon atomu oldu artıq. Yenə də 7 karbon atomu var, yəni yenə də heptandır. Nömrələyəndə əlbəttə 2 radikal var burada, oradan nömrələməliyəm. Adı olacaq 2-2 dimetil 3, daha doğrusu 2-2 3 trimetil butan. 4-cü karbon atomunun adı butandır. Baxın, bu şəkildə alınacaq bizim maddəmiz. Yəni, dediyim kimi, elə bilən alkanlarda aydın oldu izomerlik, hansı formada olur. Onlarda biz yazan zaman diqqət eləməliyik. Dediyim kimi, zənciri nömrələyən zaman, bir də karbon atomları hamısı, hansı maddənin izomerlərini yazırıqsa, karbon atomları, hidrogen atomları olduğu sayda olsun. Yəni, bizə verilən maddədəki kim olsun. Bəzən verirlər ki, hansı bir-birinin izomerini baxırsınız, saymaq lazımdır. Atomların sayını sayırsınız, görürsünüz ki, hansı iki maddədə eynidirsə, bir də əlavə qruplar yoxdursa, məsələn, tutalım, biri 5 karbon atomu var, birində 2 qat rabitəlidir. Baxın, 5 dənə belədir, birində 3 qat rabitəlidir. Bunlar bir-birinin izomeri deyil. Başa, buna diqqət edin. İndi alkenlərdə yazsaq izomerliyi. Alkenlərdə bilirsiniz ki, 2 qat rabitə var. Onlarda 2 qat rabitənin olması ilə əlaqədar olaraq izomerliyi formalarda fərqlidir. Birinci quruluş izomerinə baxaq. Quruluş izomeri nədir? 2 qat rabitə, məsəl üçün, birinci karbon atomundadır. Və bizim 5 karbonumuz var. Demək, bizim maddəmiz pentindir. C5H10 maddəsidir. İndi burada hidrogenləri yazıram mən sizin üçün. Baxın, bu bunun normal şəkildə quruluşudur.
İndi biz bunu izomer şəklində yazsaq, baxın bu quruluş hissəsini mən dəyişəcəm. Bu birincidə olaraq qalacaq. İki qatraqda, bir də necədirsə orada qalacaq. Tutalım, mən bu qrupu gətirib burada karbonatomla birləşdirə bilərəm. Gördünüz mü? Bax, dəyişdi. İndi bayaq deyirdik ki, biz iki qat rabitənin yerini deməliyik də pentin 1 idi. Birdən sonra gəlirdi. 1, 2, 3, 4, 5. Demək pentin 1 idi. İndi də yenə artıq 1-di, amma pentin 1 deyil. Görürsünüz, uzun zəncirimizdə artıq 4 karbon oldu. İndi bunun adı 3 metil, metil qrupudur. Buten 1-dir. Gördünüz, karbon atomları uzun zəncirdən yerini dəyişdi. Əgər iki qat rabitənin yerini, gördünüz, hamısında, hər ikisindən birdə qalır. Saxlayaraq digər hissəni, quruluşunda, yəni o iki qat rabiti olmayan hissəni dəyişiriksə, bu olur quruluş izomeri. Yəni quruluşunu dəyişdi. İndi baxaq, görək, bir də bunlarda vəziyyət izomeri var. Vəziyyət izomeri nədir? Baxın, iki qat rabitə birdədir. İndi mən onun dəyişsəm, qoysam 2-yə. 2-yə qoysam. Görəcəksiniz ki, yenə formula tabi olan bir maddədir. Ümumi formula tabidir. Amma quruluşunda 2 qat rabitənin vəziyyətində fərq var. Artıq 2 qat rabitənin vəziyyətində fərq olacaq. Birincisi nə deyirdi ki, nə demişdi? Demişdi ki, pentin 1, buna deyəcək artıq pentin 2. Gördünüz mü? Burada artıq vəziyyəti dəyişdi. Şaxəli quruluşda da olur olsun, yəni hansı vəziyyətdə olur olsun, maddənin sadəcə 2 qat rabitəsini dəyişirsinizsə, bu olur vəziyyət izomeri. Bir də bu maddələrdə, əziz şagirdlər, optiki izomerliyi olur. Optiki izomeri nədir? Asimetrik karbon atomu olduqda, asimetrik karbon atomu nədir? O da bir karbon atomuna fərqli qruplar birləşdikdə bu olur asimetrik karbon atomu. Məsələn, mən, baxın gördüyünüz kimi, bu karbon atomunu tutalım, götürsəm, bu karbon atomuna görürəm ki, baxın asimetrik formaya salmaq istəsəm, bir də yazmayın yenidən. Demək, burada bir vinil radikalı kimi götürsəm bunu, baxın, bu vinil radikalıdır. Burada etil radikalıdır, bilirsiniz, SH5 etildir. Hidrogenlərin, yəni buradan götürürüm, istəyirsiniz, açıq şəkildə yanlayalım. Bax, o hidrogen bir dənə qalır, onu buraya yazıram. Və buraya isə, məsələn, SH3 yazıram, yəni olmayan, bu olmayan bir, burada olmayan. Başqa, üçlü butil, izobutil, izopropil, ya da normal profil də yaza bilərim. Yəni, əsas odur ki, bunlardan olmasın. Fərqli radikal olsun. Baxın, bu karbonun, buna deyirik asimetrik karbon atomu. Kitabda da görsünüz, başında belə ulduz kimi göstərilir. Asimetrik karbon atomudur. Bunun, bu karbon atomunun hər rabitəsində fərqli bir maddə birləşir, fərqli bir element birləşir. Buna deyirik asimetrik. Görsünüz, bir tərəfində vinil, birində etil, birində metil, birində də hidrogen var. Ona görə, alkenlərdə asimetrik izomerlik var. Bir də fəza izomeri var onlarda. Fəza izomerində də cis transformalar olur, ona baxacaq. Fəza izomeri, şagirdlər, baxın, mən bu şəkildə o iki qat rabitəni mütləq göstərməliyəm, bunu yazıram. Yanına, tutalım, yanında olan hidrogeni və metil qrupunu. Tutam, SH3 var bir tərəfində, bir tərəfində hidrogen var. Bax, onları bu şəkildə qeyd etsəm, SH3, bir də H. Şəkillər biraz qəliz olur, elə bilirlər ki, bu tamam bir fərqli maddədir. İndi burada yazın, baxın, o tamam bir fərqli maddə falan deyil. Sadəcə, baxın, bu maddədir. 4 dənə karbon atomu var, bir ortadakində 2 qat rabitə var, SH3, H, H, H3. Baxın, bu maddədir. Görürsünüz mü, hidrogenlər aşağı doğru belə açılır, fəzada forma kimi, yəni quruluş forması kimi. Metillər də yuxarı. Baxın, bunlar eyni qruplar, eyni, belə deyək ki, fəzada olanda, eyni səviyyədə olanda buna deyirik cis forma. Cis forma. Əgər fərqlənərsə, fərqli forma olarsa buna deyirik trans forma. Məsələn, bunun adı nə idi? Maddəmizin adını nə deyərik? Buten 2. Nömrələsə 1, 2, 3, 4. Adı Buten 2-dir. Buten 2-nin, baxın, cis formasıdır bu.
Çünki baxın burada gördüyünüz kimi eyni, baxın qruplar eyni səviyyədədir. Bir də transformasında yaza bilərik. Transforması necə olacaq? İndi fərqli olacaq. O bir tərəfini mən elə maddənin üstündə istəyirsiniz göstərim. Bilin ki, bu necə dəyişdi. Hidrogen yuxarı, CH3 aşağı. Fərqi yoxdur. Yəni bu tərəfdə belə, bu tərəfdə belə ola bilər. Bu olacaq trans. Trans formu oldu. İndi cis trans olmayan forma, yəni hansı maddələr var ki, onlardan cis trans olmaz alkenlərdə. Baxın, eyni tərəfində tutalım, baxın, belə bir maddə olsun. Hər tərəfində CH3 olsun. Yəni bu maddənin, baxın, hidrogen deyil burada, hidrogen deyil. Burasında da bir dənə metil var, CH3. Baxın, bir karbon atomuna iki dənə metil birləşibsə, bundan olmaz məsələn. Çünki cis trans forması olmayacaq, çevirə bilməyəcək. Ya da iki tərəfində də hidrogen varsa, baxın, bunun. İki qat rabitəsi əslində deyir ki, başda olanda, yəni ya ayaqda ya başda, yəni birincidən sonra gələndə olmur. Amma burada H2 olarsa, birinci karbon atomunda, bunu onda 3 eləyir. Birinci karbon atomunda 2 hidrogen olarsa, birisi ki, o hidrogen hidrogen şəklində açılacaq və cis trans forma verməyəcək. İzomerliklərə baxdıq, dedik quruluş, vəziyyət, feza izomerliyi, optiki izomerlik, baxın, bunlar da var alkenlərdə. Alkinlərdə də eyni, alkadiyenlərə baxaq, alkadiyenlərdə də baxaq quruluşu. Alkadiyenləri bilirsiniz də, quruluşunu mən siz üçün yazmışdım. Yəni, formulu CH2N-2 formulu uyğun gəlir. Onlarda da baxsaq, görərik ki, baxın belə, diyenlərdə 2-2 qat rabitə olur. 2-2 qat rabitənin olması ilə əlaqədar onlarda, bura düşmür, kumili olunmuşdur çünki. Baxın, görəcəksiniz ki, burada quruluş hissəni mən dəyişə bilərəm. Quruluş hissəni necə dəyişəcəm? Bax, elə bu maddənin üstündə. Görürsünüz, burada metil qrupu varmı? Mən o metil qrupunu silirəm. Gətirib bura, bunu silərək CH3-ü bura birləşdirəm. Gördünüz mü? Metil qrupunu sildim və yerini dəyişdim. Təbii ki, burada 3 olacaq. Bax, bayaqki formadan, indiki formada fərqi oldu. Ah, bayaq adını demədim. Burada da demək metil var idi. Burada nömrə 1, 2, 3, 4, 5 idi. 5-ə deyirdi, demək, butadiyen 1, 2. 1-dən 2-dən sonra gəlir. İndi bunu da eyni şəkildə nömrəliyirik. İndi burada ad dəyişdi. Bayaq deyirik, butadiyen 1, 2. Butadiyen yox. 5 dənə idi də, bağışlayın, pentadiyen. Pentadiyen 1, 2. İndi isə oldu butadiyen. Butadiyen. Amma burada metil var. Birinci onun adını demək lazımdır, metil qrupunun. Demək deyirik, 3 metil, butadiyen, 1, 2. Bax, bu şəkildə biz onun 1-2-də qalır hər ikisində. Amma radikal hissəsini, bu tərəfini, yəni quruluş hissəsini biz burada dəyişdik. İndi əldə quruluş izomerini verdik ona. Sonra var vəziyyət izomeri. Vəziyyət izomerində də nə edirik? 2 qat rabitənin vəziyyətini dəyişirik. Bayaq, məsələn, belə idi maddə. Bir dəqiqə, mən onu əvvəlki vəziyyətinə qaytarım. Belə bir maddə idi bizdə. İndi onun 1-2-də idi və belə düzsəncədə. İndi mən onu dəyişərək 1-3 edə bilərəm. Buradan üzərində dəyişirəm onu da. Tam görəsiz deyən onu bir də yazım. Gördünüz mü? Vəziyyətini dəyişdim. Necə elədim? Onu keçirdim. Baxın, yan-yana idi bayaq. Onu keçirdim. Bir karbon atomu. Belə yan-yana olanda kumili olmamış olur. Burada konigo olmuş karbon formasına keçdi. Amma deyənlərdə var bunlar. Mövzunu oxuyanda daha yaxşı öyrənəcəksiniz. İndi adı necə oldu? Adını indi desək, görürük ki, vəziyyət izomeri. Gördünüz ki, iki qat rabitənin mən vəziyyətini dəyişdim. Birinci maddədən ikinci maddəyə nəzərən vəziyyət dəyişdim. Yenə nömrələsək, 1, 2, burada nömrələyəm, çünki burada 1-ə düşür. Burada nömrələsəm, burada 2-yə düşəcək. 3, 4, 5. Vacib deyil, yəni hər dəfə başdan nömrələyəm. Təsadüfən düşür ki, başdan nömrələyəm çox vaxt. Amma yəni, bu tərəfdən nömrələmək olur, amma indi bu maddəyə uyğun deyil. Baxırıq ki, demək, 5 karbon atomumuz oldu, yəni onu dəyişmirik sayını, amma 2 qat rabitələrin sayı dediyim kimi dəyişdi. İndi yenə deyəcəm, pentadiyen artıq 1-3-dür. Bayaq 1-2-dir pentadiyen, indi 1-3-dür. Görürsünüz, bunlar artıq tamamı fərqli maddələrdir.
Demek ki, quruluş izomerini göstərdim mən deyənlər də sizə. Bu da onun vəziyyət izomeri. Sonra onlarda da olur demək optiki izomerini. Optiki izomerini də məsələn tutalım bir karbon atomunu belə yazsaq. H şəklindən sonra bilirsiniz ki, 2 qat rabitə 2 dənə olur. Ona görə bax burada qeyd edəməliyim. Sonra başqa qruplar da bura əlavə eləsəm. Biz bunu bu şəkildə yazsam alınmayacaq. Baxaq görək. Buradan mən karbon atomunu demək belə bir qrup seçə bilərəm. Demək CH2, CH3. Mən bunu belə radikal kimi sizə desəm, bu bilirsiniz hansı radikal oldu? İkili butil radikal oldu. Hatırlayırsınız da, mən dərsin əvvəlində yazmışam ikili butil radikalı. Neyse, elə bilin ki, bura ikili butil radikalı mən qoşmuş oldum. Baxaq, bu artıq asimetrik karbon atomu oldu. Gördünüz mü? Asimetrik karbon atomunda nə idi? Hər karbonun hər belə deyə, valentinə fərqli qruplar birləşirdi. Baxın, metil, etil. Burada baxın, diyen karbohidrogenleri olan bir grup və burada da hidrogen. Gördüyünüz kimi asimetrik formanı yazdıq. Sonra vəziyyəti yazdıq, quruluşu yazdıq. Aha. Sonra bunlardan deyə bilərik ki, alkinlərdən mən sizə davam edeyim. Alkinlərdə də 3 qat rabitə var bildiyimiz kimi. Hidrogen düşmür bura. Belə 2 qat rabitə, 3 qat rabitəni daha doğrusu. Əgər 1-ə qoysaq, 1, 2, 3, 4. Butin 1 olacaq. Əgər mən onu dəyişsəm, yerini dəyişsəm, bura qoysam, yəni 2-yə. Məlumdur ki, olacaq butin 2. Nömrələyəndə 2-yə düşəcək. Olacaq butin 2. Baxın, bu şəkildə 3 qat rabitəni yerini dəyişərək, biz onun vəziyyət izomerini aldıq. Gördünüz mü? Vəziyyəti dəyişdi. İndi quruluşa baxsam. Quruluşa baxmaq üçün gəlin. Maddəni biraz daha böyük yazım. Tutalım buradan bir dənə də. CH3 əlavə etsəm. 4 olacaq 5. İndi bu maddənin, mən quruluş izomerini yazsam bu hissəni dəyişəcəm. İndi maddənin adını birinci deyək ki, bu hansı maddədir? Bunun adı demək 5 olanda pentin və 1-də 3 qat rabitə deyirik ki, pentin neçə? 1. İn şəkildə 3 qat rabitə olanlarda in olur. Bunun üçün CH demək 3 qat rabitənin yerini dəyişmir. Çünki vəziyyət izomeri etmirik. Biz onun quruluş izomeri edirik. Baxın, bu qrupu gətirib bura birləşdirəcək. CH3. Gördüyünüz kimi bu quruluş hissəsini dəyişdim. O da oldu. Alkil radikalı hissəsini dəyişdim. O da oldu. Adını yazaq. Oldu 3 metil butin 1. Gördünüz mü? Adı dəyişdi. Artıq 3 metil var burada. Həm də butin 1 oldu. Bayaq pentin 1 idi. Butin 1. Gördüyünüz kimi bu şəkildə vəziyyət və quruluş izomerlərini yaza bilərsiniz. Yenə də dediyim kimi optiki izomerliyi də burada tətbiq edə bilərsiniz. Baxırsınız ki, bir karbon atomu götürün, fərqli qruplar olsun. Bax, burada məsələn tutalım. Bunu mən dəyişsəm, C2H5 eləsəm. Gördünüz, bu karbon atomda birinə hidrogen, birinə baxın, belə qrup, 3 qat rabitəli qrup, birinə etilin, birinə də metil, etil radikalı, birinə də metil radikalı birləşib və bu artıq olub optiki izomer. Bu şəkildə də ala bilərsiniz. Sonra sikloalkanlara baxaq. Sikloalkanlarda necə olur? Sikloalkanlarda da məsələn tutalım maddə götürür mən sizə siklopentan. Siklopentanlarda CH2, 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 CH2 şəklindədir. Sikloalkana baxdıqda görürük ki, bu siklopentandır. Onun bucaq quruluşunu, yəni belə tisiklik formasını 4-ə keçirsəm mən, ondan artıq bir karbon atomu kənarda saxlaya bilərəm, CH3 kimi.
C5H10'dur normalde. Yine bu C5H10 olmalı için CH2. Demek burada CH, CH3 şeklinde yazmak olar. Baxın, gördüğünüz gibi artık onun izomerini mən aldım. Bu siklopentanıydı bayaq dedim. Bu isə metil siklobutandır. İndi onu mən daha küçük siklopropan şeklinde yazsam. CH2. Demek ki, baxın, belə de yaza bilərəm. Bu olur 1-1 dimetil. Bunu da yazın. Bu olur 1-1 dimetil siklopropan. Yine de 5 karbon atomu var. Ya da belə göstermek olar. Hidrogenin birini yerine yazıq. Buradan silir. Burayı koşalım. Onlar demek 1-2 dimetil siklopropan. Ya da belə edə bilərik. Bunu C2H5 kimi etsək. Olacak etil siklopropan. Yine de 5 karbon atomu. Yani burada değişme forması o kadar da yoxdur. Yani çok da çetin değil. Yani quruluşu değişmir. Qətiyyən, bağışlayın, formulu değişmir. Qətiyyən, sadece quruluşu değişir. Sonra bunlarda cis trans izomerlik de var. Cis trans izomerliğe baxanda, mesela tutalım siklopropanda CH2. Böyle bir CH3. Bak, bu şekilde yazsam, biz eğer böyle formada yazırıqsa bu olur cis forma. Eğer bu CH3'ü tersine yazsa, birini yuxarı birini aşağı yazsa, yani hidrogeni böyle farklı yok, yanında da yazabilirsin. Esas CH3. Bak, CH3'ü aşağıda yazdıqda birini olur. Her ikisini aşağıda eyni səviyyədə ya da her ikisini yuxarıda fərqli eyni səviyyədə yazdıqda olur cis forma. Dəyişik formada yazdıqda isə birini aşağı, birini yuxarı. Biraz çarpı olur. Çaşdırmasın sizi. Kitabda belə göstərilir. Aha. Bu şəkildə yazsam bu olacaq trans forma. Yəni bir-birindən fərqli istiqamətlərdə olduqda trans forma olur. Bunlarda da optik izomeri tapa bilərsiniz. Yəni optik izomerli sikloalkanlarda da mümkündür. Orada da yazmaq olar. Elə bilirəm, aydın oldu. Aydın olmayan nələri istəyirsinizsə, yenə də qaranlıq qalan varsa, mənə yazın. Daha ətraflı izah